1991-ci ilin oktyabrı. Azərbaycan müstəqilliyi əldə etdikdən sonra ölkədə hakimiyyət böhranı yaranır. Hərc-mərclik baş alıb gedir. Orduda vəziyyət ağırlaşır. Gənc Respublikada rəhbərlik iddiası ilə ayrı-ayrı şəxslər və qruplar arasında mübarizə gedir. 92-ci ilin mayında hakimiyyət ələ keçirən Xalq Cəbhəsi elə ilk gündən özünün qeyri-sağlam fəaliyyəti ilə ölkəni idarə edə bilməyəcəyini göstərdi və 1993-cü ilin yayında isə siyasi böhran kulminasiya nöqtəsinə çatdı. Gəncədə korpus komandiri Surət Hüseynovun nəzarətində olan hərbi hissənin hakimiyyəti itayətsizliyi ölkəni tamamilə xaosa sürükləmişdi. Həmin vaxt hakimiyyətin atdığı tələsik addımlar vəziyyəti düzəltməmiş, əksinə Gəncəyə yola düşən dövlət nümayəndələri girov götürülmüşdü. Qiyamçı hərbi hissə rəhbərliyi hakimiyyətin istefasını tələb edirdi. Bir sözlə, Azərbaycan vətəndaş müharibəsi ilə üz-üzə idi. Onlarla insan bu vətəndaş qarşı durması nəticəsində həlak oldu və beləliklə də ölkədə siyasi böhran dərinləşdi və ölkə faktiki olaraq idarə olunmurdu. Belə bir siyasi böhranda Azərbaycan ziyalıları, Azərbaycan xalqı üzünü Naxçıvana tutdu və Ulu Öndər Heydərliyevi Azərbaycana, Bakıya çağırdılar, dəvət elədilər. Heydər Əliyev xalqın və Respublikanın hakim dairələrinin təkidli dəvətini qəbul edərək iyunun 9-unda Bakıya gəlir. Çıxışında hadisələrlə yerində tanış olmaq üçün Gəncəyə gedəcəyini, parlament sədri postu təklifinə yalnız bundan sonra cavab verəcəyini deyir. Güc işlənilməməlidir, bir daha silah işə salınmamalıdır. Mənim fikrim budur və bu prinsipləri əsas tutaraq mən bu vəziyyətdən çıxış prosesində iştirak edirəm. Bir saatdan sonra mən Gəncəyə yola düşərəm və xahiş edirəm ki, burada iştirak edən müxbirlər, yaxud da ki, başqa müxbirlər, televiziya, qəzet işçiləri də məndən getmək arzusu olsalar, bir saatdan sonra Ali Sovetin binasının ətrafına toplarsınlar, mən buradan yola düşəcəyim. Heydər Əliyev qısa vaxtda Azərbaycanda vətəndaş müharibəsinin qarşısını ala bilir. Azərbaycanı parçalanmaqdan, dövlət müstəqilliyinin məhv olmasından, qardaş qırğını kimi dəhşətli faciədən qurtarır. O vaxtdan Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışı Milli Qurtuluş Günü kimi qeyd edilir. 1993-cü ilin iyun ayının 15-də Ali Sovetin, o zaman Ali Sovet adlanırdı, Ali Sovetin sədri İsa Qəmbər istifaya getdi və Ali Sovetin Fövqələdə sessiyasında Ulu Öndər Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Elə 1997-ci ildə Milli Məclis 93-cü ildə haqqında qısa danışdığımız bu hadisələri təhlil edərək həmən günü Milli Qurtuluş Günü kimi elan etdi. Heydər Əliyev Gəncə hadisələrindən sonra ölkədə yaranmış böhranı qismən aradan qaldırmaq, qiyamçı hərbi birləşmələri neytrallaşdırmaq üçün iyunun 30-unda Surət Hüseynovu baş nazir postuna təyin edir. Beləliklə də Azərbaycanda bir dövrün sonu yeni bir dövrün başlanğıcına start verilir. Qısa müddətdən sonra isə Heydər Əliyev Azərbaycanın ən ağır günündə ölkənin müstəqilliyini və varlığını təhlükəyə atan şəxslərin hamısını siyasi hərbi səhnədən silir. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan. Azərbaycan. Azərbaycan.